14 dekabr 2025-ci il 9-cu siniflər üçün keçirilən OTK sınavının ingilis dili test tapşırıqlarına baxırıq. 56-cı sualda sugar sayılmır. Few, many, a few sayıla bilən cəmlərlə işlədilir. A lot isimlərlə işlədilmir. Düzgün cavabımız oldu D variantı. 57-ci sualda baxıram. Fail var cümlədə. Demək ki, bizdən zərf tələb edir. A correct, Y correct, B more correct çıxıram. İkinci tərəfdə sim link verbdir. Özündən sonra zərf yox, sifət tələb edir. D-ni də çıxıram. Düzgün cavab olur C variantı. 58-ci sualda these təkdir, teachers cəmdir, biri çıxıram. 4-də these cəmdir, teachers təkdir, S apostrof olmalıydı. Düzgün cavabımız oldu 2-3 C variantı. 59-cu sualda bir əşya haqqında ilk dəfə məlumat verdikdə en artiklı işlədilir qarşısında. Burada brushes cəm olduğuna görə en artiklını işlətməyəcəyik. Düzgün cavabımız oldu B variantı. İkinci tərəfdə artıq bir əşya haqqında ikinci dəfə məlumat verdikdə D artiklı işlədilir. 60-cı suala baxırıq. Nöqtələrdən sonra isim gəlib. Hers, them, him isim gəlməz. All the students cəm olduğuna görə it is yox. C variantı there olacaq. Davam edirik. 61-ci sualda altından xətt çəkilmiş sözün antonimini istəyir. Düzgün cavab olacaq C variantı. 62 inkar cümləsidir. No'lar, samları çıxırıq. Düzgün cavab olur Y variantı. 63-də ing ilə başlayıbsa cümləmiz, xəbərimiz tək olur. Of-dan əvvəl doctors cəmdir, xəbərim cəmdir. Düzgün cavab oldu 1, 2. 3-də members cəmdir, was olmalı deyildi, were olmalıydı. Meal təkdir, contains olmalıydı. Cavab 1, 2, D variantı. 64-də attack hücum etmək 1B, improve yaxşılaşdırmaq 2A, feed yedizdirmək 3C variantı. Düzgün cavab oldu Y. 65-də A variantında mild, C variantında private, D'də essential, perfect çıxır. Düzgün cavab olur B variantı. Bizdən düzgün isim cərgəsini istəyir. 66-da Diana qadın cinsi olduğuna görə Diana qadın cinsi olduğuna görə herself olacaq A variantı. 67-də cümlədə in, on, between, among kimi sözlər varsa sifətin üstünlük dərəcəsi olur. Düzgün cavab olur C variantı. 68-də bizdən sinonim cütlüyünü istəyir. 1, 4, 5 düzgün cavab olacaq. Davam edirik. Qısa mətnləri oxumayacağım. Sadəcə cavablarını deyəcəm. 69 Y, 70 Y, 71 isə B variantı olacaq. Hər kəsə uğurlar.